kiçik yaşlardan övladlarınızda sağlam qida vərdişlərini öyrədək. Bu qida vərdişləri onlarda gələcəkdə insulin rezistenti yaradan qaldıracaqdır, piylənmənin qarşısını alacaqdır. Məsəl üçün, kiçik yaşlardan şirinliyyatdan daha az istifadə etməyi, rafinə olunmuş qənd əvəzinə, təbii şirinliyyatlardan meyvə qurularına daha çox üstünlük verməyi, asan həll olunan karbohidratlardansa proteinlərin və meyvə tərəvəzlərin daha çox yeyilməsinə fikir verin və uşaq orqanizm əslində ağıllıdır. Onların daha tez-tez su qəbul etdiyini yəqin ki, hər birimiz müşahidə etmişik. Bunları daha çox yəni onlara vərdiş etdirin və su qəbulunu mütləq bir şəkildə qış aylarında da davam etdirin. Belə ki, siz övladlarınızın həm də daxili olaraq sağlam böyüməsini və sağlam vərdişlərlə böyüməsini təmin etmiş olarsınız.